Əmlak məsələləri Dövlət Komitəsinin sədri Kərəm Həsənov İmişli şəhərində vətəndaşlarla görüşüb. İmişli rayonu ilə yanaşı Beyləqan, Ağzəbədi və Füzuli rayonlarından olan vətəndaşların da müraciətləri dinlənilib. Səsləndirilən fərdi müraciətlər əsasən daşınmaz əmlakların qeydiyyata alınması, torpaqların təyinata uyğun istifadəsi, dəqiq sərhədlərinin müəyyənləşməsi, kateqoriyasının dəyişdirilməsi ilə bağlı olub. Dövlət əmlaklarının özəlləşdirilməsi və icarəyə götürülməsi, ərazilərdə iştirak məsələləri ilə bağlı müraciətlər səsləndirilib. Struktur bölmələrinin rəhbərlərinin də iştirak etdiyi qəbulda hər bir vətəndaş müraciətləri həssaslıqla dinlənilib. Komitənin fəaliyyət dairəsinə aid olmayan müraciətlər müvafiq qurumlara ötürülməsi üçün qeydiyyata alınıb. Bildirilib ki, birbaşa vətəndaşların iştirakı ilə məsələlərin həlli təmin ediləcək. Daşınmaz əmlak qeydiyyatı ilə bağlı müraciətləri dinləyən sədr bu sahədə Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyev tərəfindən imzalanan fərmanlardan, həyata keçirilən yeniliklərdən, prosedurların sadələşdirilməsindən danışıb. Bildirilib ki, Prezident İlham Əliyevin fevralın 19-da imzaladığı bəzi çoxmənzilli binaların istismarına icazə verilməsinin sadələşdirilməsi haqqında fərmanın icrasına başlanılıb. Fərmana uyğun olaraq bir neçə binada yerləşən mənzillərə çıxarışların verilməsi məqsədilə sənədlərin toplanmasına başlanılıb. Qəbul zamanı komitə sədri Kərəm Həsənov göstərilən xidmətlərdə şəffaflığın və operativliyin təmin olunması barədə bütün zəruri tədbirlərin görülməsi üçün komitənin ərazi idarələrinin, tabeli qurumların yerli şöbələrinin rəhbərlərinə tapşırıqlarını verib. Elvin Qudrətov, Aydın Yavərzadə, Dünya TV.